Salam bəyənlər və tələbələr, hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi, bu gün fevral ayının 15-i artıq Dövlət İmtahan Mərkəzi ikinci cəhd üçün imtahanların vaxtını açıqladı. İkinci cəhdli imtahanı aprel ayının 28-də olacaq. Bilirəm, bəziləriniz təşvişə düşdünüz. "Niyə belə müəllim, e, qısa müddətli imtahanı etdilər? Biz may ayının ortasını və ya iyun ayını gözləyirdik." deyən tələbələr var idi. Zaten Dövlət İmtahan Mərkəzi açıqlamışdı ki, imtahanlar ikinci imtahan ya may ya da aprel ayının 1-ində olacaq. Aprel ayının son həftəsi oldu, 28 oldu e, və Nə etmək lazımdır? Əlbəttə ki, ən əhəmiyyətli sual nə etmək lazımdır. Nə etmək lazımdır barəsində də danışacağam, amma istəyirəm bu videoda bir balaca giriş hissəsində nə etməməəsiniz onu deyim. Baxın, bəzi tələbələr birinci turda hazırlaşanda, fərqi yoxdur ya kursla hazırlaşanda, ya özü hazırlaşanda, amma kursla hazırlaşanlardan da danışacağam, özü hazırlaşanlardan da. Tələbələr deyir ki, müəllim, mən çalışdım, amma istədiyim nəticəni əldə edə bilmədim. Və onun da sual verirəm. Sən necə çalışdın? Deyir, müəllim, mən bütün günü məntiq işlədirdim və əlbəttə ki deyir ki mən ancaq məntiqə fokuslanmışdım. Mənim balımın çox hissəsi məntiq verir. Mən deyirəm tamam əla. Sən məntiqdən neçə bal toplamısan? Deyir mənim məntiqdən 42 bal toplamışam. Yəni ortalama 50 baldan 42 bal əlbəttə ki əla nəticədir. Hətta 50 balla 35-36 də yaxşı nəticədir. A deyirəm bəs digər fənlər necədir? Mənim belə də informatika nüngülvari oxuyurdum ya da oxuyurdum. Nüngülvari də olmasa oxuyurdum, amma xarici dilin üzün açmırdım. Və əlbəttə ki Belə bir hazırlaşmaq metodu əlbəttə ki tamamilər belə deyək yanlış bir metoddur. Niyə görə? Çünki siz imtahanı mantiqdən və yaxud informatikaдан vermirsiniz. Sizin burada xarici dil fəndindən də imtahanınız var. Yəni oradan da bal götürürsüz. Ona görə bu dəfə artıq hazırlaşanda xarici dilin üzün açmayacam. Gələcəm Allah Kərimdir deyib imtahanda nə yazdım yazdım, 5 dən oradan çıxardaram. Xeyr, belə bir şey mümkün olmur. Olur, ən nadir tələbələrdə, şanslı tələbələr deyək də biz olaraq 10 on nəfərdən birində. Çünki niyə? Əvvəllər 25 suallu idi. ve biz o 25 sualdan daha doğrusu İngilizce'nin ne isteyenler harici dilden 25 belə belediye 5 balı toplamalı idi. Testlər var idi da. İndi 25 bal deyil axı 20 baldır. Və adətən belə olur da. İngilis dili o dediyim kimi çalışmayan tələbələr, zaten essaynı yazmır. Bilirəm aranızda həmin tələbələr də var. Sizlər də bəziləriz eləsiz. Essaynı yazmır. 20 dənədən 5 dənə düzgün çıxartmaq istəyir. Təbii ki, bunu çıxartmaq üçün belə deyək də, çox-çox şanslı olmalısınız ki, ancaq 20 dənədən 5 dənə sualı belə deyək ki, tutuzdura biləsiniz tələbələrin dili ilə desək və yaxşı imtahanda nəticə göstərəsiz. Ən azı 5 bal. Və 5 bal toplamağınız sizin üçün bir dənə görün nə qədər cədi yə살ır. Məntiqdən məsələn, tələbə var 40 də nə yazıb, məsələn deyirəm. İndi informatika da 17 yazıb. Ki deyirəm 17 informatika da normal nəticədir. Yəni yaxşı nəticədir. 40 o 17 də o təsəvvür edin ingilis dilində 5 dənə düz yazsı xarici dillər. Bu cəmi 62-yə bağ eləyir. Yəni düşünün 40 məntiq, 17 informatikanın qabağında. 5 dənə ingilis dili o boyda məntiqlə informatikanı salar 62 bal. Halbuki bir də belə düşünün. Məntiqdən 40, informatika da 17, bir ingilis dilindən də 12-13 yazsanız əməli başdır bal toplanmış olursuz. Və şey dediyim sizə. Ola bilər sizin magistr ixtisaslaşmalarına aid çox da belə deyək fikirləriniz yoxdur. Magistr kodlaşdırılmasında bir balın o qədər önəmi var ki, yəni tələb olub ki, bir bala görə kəsilib və ya bir bala görə ödənişliyə düşüb, illiyinə 3000, 4000 pul ödəyib. Ona görə sizdən ikinci imtahana hazırlaşdan hazırlaşmaq istəyirsinizsə, nələri belə deyək tövsiyə edirəm və nələri belə deyək tələb edirəm, bir növ ə daha aqressiv olun. Nəyə qarşı aqressiv olunub? Kənardakılara qarşı aqressiv olmayın. İnsanlara qarşı aqressiv olmayın. Yolda gedərkən kiməsə aqressiv olmayın. Yolda kimsə sizin ayağınızı tapdalayırsa, kimsə belə deyək, sizin istəmədiyiniz şeylər deyirsə, sollara qarşı aqressiv olmayın. Çünki onun fikridir. Ola bilər fikri dağınıq, da ayağımı tapdalayıb. Ola bilər ikinci dəfə ayağınızı tapdalayır. Bu bir problem deyil. Özünüzə qarşı daha çox aqressiv olun və bu aqressivlik sizə belə deyək, ə, mənfi yüklü bir şey gətirməyəcək. Mənfi bir şey gətirməyəcək. Niyə görə mən daxil olmadım? Niyə görə mən istəyirəm bir bal toplamadı. Mən artıq bunu bazarmalıyam. Bu formada önüzü sürülü motivasiya eləməlisiniz. Yəni daha çox çalışmaq lazımdır. Çalışmaq lazımdır. Tələb, tamam, tələbələrin bəziləri deyir ki, müəllim mən çalışıram. Amma sənin çalışmağın əgər sənin istədiyin nəticəni vermirsə, deməli daha çox çalışmalısan. Daha çox çalışmalısan. Hə, müəllim, 2 magistrdir də. Yəni onlar olar, olmaz, olmaz. Yox, belə yanaşmaq deyil. Çünki məsələ ancaq magistr məsələsi deyil. Əgər siz əlbəttə ki Ə, və bir, bir də bir şey deyim, uğur uğurluğu gətirir, növbəti uğuru gətirir. Uğursuzluq da əlbəttə ki, daha çox uğursuzluğu gətirir. Ona görə də sizin bu işdə uğurunuz əslində bundan sonraki bir neçə işinizin də uğurlu olmağa səbəb olacaq. Odur ki, daha özünüzə qarşı belə deyək, məsuliyyətli, daha tədbirli, daha təmkinli və daha aqressiv olmağınızı istəyirəm, amma bir də deyirəm özünüzə qarşı. Yəni məsuliyyətli olmaq nə deməkdir? Mən gündəlik 1 saat məntiq işlənməyəcəm. Mən gündəlik 2-3 saat məntiq işləyəcəm. Ən azı 3 saat məntiq işləyəcəm. Ən azı gündə 1 saat informatika ilə məşğul olacam. Özə ciddi şəkildə məşğul olacam. Day qulağıma narış yıxıxım, o tərəfdə televizor açıq qalsın. Yanımda çay, kofe, burada da şirniyyat falan və mən belə informatika testlərini işləyəcəm. Xeyr, belə şey olmur. Yəni olur əlbəttə ki, amma bu düzgün işləmə metodu deyil. Nə edəmsiz siz? Yəni əlbəttə bunlar barəsində də növbəti videolarda danışacağam. Məntiqi işləyən zaman hər şeyi bir kənara qoyursunuz. 3 Üç fəndin üçünə aiddir. Testi görürsüz qarşınızda və asanlıqla düşünməyə. İndi sual bu barədə keçən videoda danışmışdım. Sol ola bilər ki, sizə aydın olmasın. Elə solduluq ki, mən 5 dəqiqə sonra şərhimi başa düşmüşəm. Olur. Yəni hər kəsin mantiqi potensialı eyni dərəcədə deyil ki, məndən də yaxşı mantiqi potensialı olanlar var, məndən də daha aşağı olanlar var. Yəni bununla barışmaq lazımdır. Hə, amma barışmaq deyəndə nəyə nəzərə tuturam mən? Hə, bu sual məndlik deyil. Mən bu sualı qesdim. Elə yox. Elə tələbələr də olur ya e, bəzən. Deyir bu sual məndlik deyil. Niyə sənlik deyil? Yəni bunu belə deyək dünyada tapılmamış bir şey deyil ki məntiq sualları və yaxud informatika və ya xarici dil üzrə nəticələrin yaxşı olması. Yəni dünyada ilk dəfə deyil ki, bunu sizdən əvvəl bacaranlar olub, siz də bacara bilərsiniz. Sadəcə onların fərqi nədir? Onlar sizdən fərqli olaraq, əlbəttə ki, siz dedikləri, yəni həmin o sualı ötüb keçən tələbələri deyirəm. Sizlərdən fərqli olaraq onlar diqqətlə baxır, düşünür, sualla bir növ prinsipə düşür. Əlbəttə ki, bu yaxşı bir şeydir. İmtahanda demirəm, amma imtahanlardan əvvəl hazırlayanda deyirəm. Sualla prinsipə düşmək lazımdır. Təbii ki, bəs siz nələrdən gedir? Da tapılmayan bəzən olur. Ki, tələbələr sual atır ki, müəllim bunun cavabı nədir? Yəni kimsə özündən belə deyir, sual quraşdırıb, onun cavabını bəlkə də özü də bilmir də. Amma deyir ki, müəllim bunu tapın. Təbii ki, mən o suallara baxan kimi bilirəm ki, sual necədir. Amma qəbul tipli suallar olur ki, çox sual var da bu tiptən. Deyirəm ki, baxın, bunun yolu belədir. Tutaq ki, ondan sonra deyir ki, müəllim, yox, əmənnlik e, deyil. Niyəsəmət deyil. Diqqətlə qoy qarşına, oxu. Əlbəttə ki, sən bunu diqqətlə baxsan, həvəslə çalışsan, məntiqə istədiyin kimi vaxt ayırsan, sənin istədiyin kimi yox, mənim istədiyim kimi. Yəni müəllimin istədiyi kimi vaxt ayırsan, xarici dilə vaxt ayırsan, o zaman sənin belə deyək, uğurun, sənin nəticən qaçılmaz olar. Yoxsa mən xarici dilin üzün açmayıb və getdim, müəllim, xarici dildən kəsildim. Yəni nə gözdür ki, keçməyə gözləyirdi xarici dilə. Əlbəttə ki, kəsilmək kəsiləcəksən. Məntiqdən sağışmırsan? Elə mənim tələbələrimdən biri 46 məntiq yazıb, cəmi 4 dənə xarici dil yazır. "Piram niyə bel oldu?" deyir müəllim, "Mən məntiq işlədirdim də." Özü də bu oyunu alır, "Deyir, məntiq işlədirdim də mən." 50 baldan 40, 46 bal eləbətdir ki, məntiqdən yazısı olan, məntiq işləyirsə. İnformatika, xarici dil işlənmirsə, təbii ki, onda 25 baldan, hətta dırnalar içində deyə 20 baldan. Çünki zətn e, o 5 dənə tutuzdurmaq istəyənlər onsuz da issinin yazmırlar. Ona görə nə eləmək lazımdır? Məsələni son həftəyə, son aya saxlamaq lazım deyil. Və istəyirsiniz kursa gedin, istəyirsiniz özünüz hazırlasdırın. Müəllim sizin başınızın üstündə davamlı deyəna bilməz. Məsələ burda, əlbəttə ki, müəllim sizə motivasiya olur. Zaten müəllimin məsələsi ancaq öyrətmək deyil. Nə isə öyrənməyə təşviq etməkdir. Ona görə məsələ hər zaman sizin özünüzdə başlayır və sizin özünüzdə qutarır. Belə deyək Bir növ, birincidə etdiyiniz səhfləri ikincidə etməyin. Birincidə etdiyiniz səhlənkarlıqları ikincidə etməyin. Əgər sizi motivasiyadan salan, əgər sizi həvəsdən salan, sizi bu yoldan uzaqlaşdıran dostlarınız, tanışlarınız varsa, uzaq eləyin. Çünki deyir cəhənnəmə gedən özü ilə dost axtarır. Yəni tələbələr var, görürəm ki dırnaq içində deyirəm. Özü bir şey çalışmır, qravdakılara da parazitdi eləyir. İmkan verim ki, həmin tələbələr oxusun, həmin tələbələr diqqətini versin dərslərə. Ona görə siz özünüzlə tək qalmağı bacarın. Məntiqdirsə gündə ən azı 3 saat, 2 saat vaxt ayırın. İnformatika ən azı 1 saat, xarizədilə zəifdirsə daha çox vaxt ayırın. 1 saat yarım, 2 saat vaxt ayırın. Və ancaq müəllimin dediklərini yox, əlavə bir şeylər də edəyim xarici dil barəsində də bəzi saytlar mənzillərə məsləhət görəcəm. Növbəti yəqin ki videolarda bu saytları yerləşdirəcəm. Yəni yetər ki belə deyək, məqsədiniz hər zaman yüksək bal olsun və o bala çatmaq üçün çoxlu sayda belə deyək, testlər eləyin, dərslər oxuyun və nəticə mütləq qaçınılmaz olacaq. Bax bu videonu da yadda saxlayın. İnşallah bu videoya baxan hər bir tələbə yüksək nəticə göstərər və ondan sonra əzmkarlığlarının, zəhmətlərinin qarşılığını görəllər. Mən də onların hər birini təbrik eləyirəm. Bir balaca sözün açılıb bu videoda sizi danlamış kim oldum amma yaxşıdır çünki bəzən e, hamıya lazımdır e, danlamaq belə deyək bir balaca acı danışmaq çünki adam bir balaca özünə gəlir elə mənim özümə də bəzən görsən ki Ə, belə deyək, hər şey istədiyin ki, bu getmir və sonra baxırsan ki, kimlərsə səni yaxşı bir tənqid eləyir. Yaxşı dostlar, yaxşı tanışlar adamı tənqid eləyəndən sonra adam bir balaca özünə gəlir. Ona görə məqsədim ancaq sizi belə deyə yaxşıya doğru aparmaqdır. Ona görə bəzən belə videolarda olacaq. Ümid eləyirəm ki, bu video sizin də özünüzə gəlməyinizə səbəb olar. E, motivasiyadan salmaz, əksinə motivasiya olub yaxşı bir şəkildə imtahana hazırlaşarsınız. Hər birinizə uğurlar arzu edirəm. E, növbəti videolarda görüşənədək.